herkesin sevimlisi olan, mahnıları diller ezber olan, sahneye yaraşan, sevimlimiz, akşam havasının bu akşam konağı olan Elnara Hanım Abdullayeva, Respublikamızın emektar artisti, hoş gelmişsiniz. Ansamblımıza da dərin təşəkkürümü bildirirəm. Xoş gəlmişsiniz. Axşam havası bugün gözəl olacaq. Çünki dəyərli musiqiçilərlə bərabər Elnara xanım dostluq instrumental ansamblıdır. Bəli. Və təbiidir ki, sazda Əfqan qardaşım, skripkada Amin qardaşım, sintezatorda Tarix, zurna balabanda Adil, qarmonda Cahid, zərb alətlərində Abüzər və ansamblın bədii rəhbəri Samettin Nağarada və o biri sintezatorda da Sarif. Siz da çox şirin bir xanımsınız. Sağ olun. Nədən irəli gəlir bu? Valla, mən deyim ki, sizin gözünüz gözəl görür, ruhunuz, qəlbiniz gözəl duyur. Yəni, məni şirin görür. Amma bilmirəm. Yox, beləsiniz. Efirdən də. Bilsiniz, hamı sizi niyə çox istəyir? Sizi, bax, deyəcəm nə üçün? Özünüzsüz, Elnara xanım. Danışıq dəyişmirsiniz. Bəzən görürsən, təzə gəlir, sənətə başlayır, danışıq tərzi dəyişir. Bilirsiniz, necədir, belə-belə, amma özü olmur. Bəli, necələr, nə cürlər, o. Bax, sizi də onun üçün sevirlər ki, özünüzsüz, Elnara xanım. Valla, mən hər zaman deyirəm, insan özü olsa yaxşıdır, yəni. Özün ol, əvvəla belə baxaq görək sən kimsən və mən yenə hər zaman deyirəm, mənim gəldiyim bir məmləkət var, belə çıxır ki, mən öz gəldiyim məmləkətin şivəsindən utanıram, yerindən utanıram. Mən Şamaxı rayonu Çıxanlı kəndi, indi Qobustan rayonu olub bizim kəndimiz. Yəni, bu kətdə yaşamışam, böyümüşəm, yəni belə danışmışıq. İndi mən elə bir ki, məsələn, mən ümumiyyətlə hər danışan, maraqlı danışırsınız. Təsəvvür eləyin ki, kətdə mənlə indi illərlə bir yerdə məktəbə gedmişik, oxumuşuq, nə bilim, yaşıd xanımlar var, yəni yaşıd olmayan. Təsəvvür eləyin ki, mən gəlirəm, deyirəm ki, ay, necəsiz? Bu da deyəcək, mən kətdə belə danışırdı. Yəni, bilirsiniz, nə olub ki, mənim danışığıma? Yəni, mən necə danışım? Ona görə sevirlərdir. Bizim kitab dilimiz də budur, ana dilimiz də budur, bizim şivəmiz də budur. Yəni, mən nə gəldiyim yerdən, nə danışdığım dildən utanmıram. Çünki bu təksə bizdədir. Yəni ki, belə danışma. Hər kəsən hansı bölgədən gəlib helə-helə danışsın ki, başqa cəmatın da yadına düşsün ki, bu hansı danışığıdır? Məsələn, Lənkaran, Masallı, Xaçmaz, məsələn, götürək də, Tovuz, Qazaq, Şamaxı. Yəni, bilirsiniz, bunlar mütləq olmalıdır. Elnara xanım bu qədər mərd xanımdır. Bu qədər mərd, mərdanə, bax, belə danışırsınız. O nə var sizdə ki, bax, siz beləsiniz? Baxın, deyir yedisində kimsənsə yetmişində olsan, dil ünsiyyət vasitəsidir. Sən danışmasan. Mən sənlə danışmasam. Ha, deyirsən, mən elə deyəmişəm. Nə bilim, bu da düzgün deyil axı. Tanıya bilmərsiniz. Tanıya da bilməzsən. Xalq da tanıya bilməz insanı. Yəni, insan danışmalıdır ki, bir görməlidir ki, cəmat, sən kimsən də? Belə, yəni, burada heç nə yoxdur. Sadə bir yol var ki, o sadə yola elə sadə gəlməlisən, özün kimi gəlməlisən, imanını, vicdanını, təqvalı gələsən. İmanını, vicdanını, təqvalı gəldin, hörmətli olacaqsan. Danışa biləcəksən. İllərlə də sənətliydiniz. Asif müəllim kərimliyi ilə işləyəndən sonra sizin repertuarınızda, sənətinizdə bir çox şeylər dəyişdi. Buradan çoxlu-çoxlu salamlayırıq. Asif müəllimlə işləməmişdən qabaq əslində mən ən ilk olaraq, mən xalq mahnıları da oxuyurdum, nə bilim, bəstəkar mahnıları da oxuyurdum, tarçamançıya ilə yox, tarçamançıya qabaq. Uşaq idim onda, oxuyurdum. Mən Asif sənələrə qəbul olandan sonra, mən bir sənət dalıcan gəlmişdim. Mən yalandan ilə mahnı oxudum, tikdi-tikdi getdim, belə-belə özümü göstərməyə gəlməmişdim. Mən yəni sənət öyrənməyə və sənət xalqa təqdim etməyə gəlmişdim. Mən gəlməmişdim ki, hələ bir yarı çılpaq bir az o yüzü bu izin hədə göstərim, bir-iki dənə də oradan-buradan nəsə oyan-buyan, maşından zaddan bir sayaya getdilər. Mən ona görə gəlmədim, ey mən sənətə. Mən gecə-gündüz əziyyət çəkmək istədim və çəkdim də. Asif Zeynalı ilə Axan Abdullayevın sinifində girəndə mən Allah rəhmət eləsin, mən böyük üstadım. Mən onda gəlməmişdim, mən fikirləşmirdim ki, mən mahnı oxuyacaq. Amma mən yenə deyirəm, mənim bütün janrlarda, dünyada nə qədər musiqi janrı var, hamısını oxumağa mənə Allah-u Teala potensial verib. Yəni, mən heç nəyədən narahat olan adam deyiləm.
Muğama qulaq asmayacaqlar, mən hər zaman demişəm. Xalq musiqisinə qulaq asacaqlar, mən xalq mahnısı oxuyacağım. Xalq mahnısı olmayacaq, aşıq musiqi olacaq, mən aşıq musiqisi oxuyacağım. Bəstəkar olacaq, bəstəkarımızın. Caz istəyəcəklər, caz, rock istəyəcəklər, rock. Dünya musiqisində nə varsa Allah o potensialı mənə verir. Repertuarınızın xarici bir... Var, var. Var. Mən məsələn onu, o potensialı mənə Allah verib. Mən Asim müəllimlə bərabər işləyənə qədər zaten Asim müəllimin qardaşı gildən, Toyazada gedirdi onda, zaten onlar bilirdilər ki, mən hər şeyi oxuyuram. Amma uşaq idim onda, hər şeyi oxuyurdum. Amma 10-cu sinif, o vaxt 10-cu sinif idi. Asif Senar qəbul olanda mən artıq dedim, yox, sən Elnarə sənət öyrənəcəksən. Və mən o sənəti öyrəndim az çox, gücüm çatan qədər. Deyir, hələ bir oymaq götürür də bu dəryadan. O dəryadan oymaqla az da olsa hamıya baxanda xeyla. Elnarə xanımın musiqi dünyasında nələr var, nələr yox? Valla, musiqi dünyasında əslində mənim öz musiqi dünyamda hər şey var. Amma elə şeylər var ki, hələ mən onlara müraciət eləməmişəm. Ona görə elə gəlin onları gizli saxlayaq. Onları da ifa eləyəndə görəcəksiniz, aha bu da var imiş, aha bu da var imiş. Yeniliklər həmişə sevirsiniz də, Elnarə xanım ifalarınızda. Məsələn, mən fransız mahnısı vardı, mən Edith Piaf'dan oxumuşdum. Və Allah rəhmət eləsin, Rasim Əliyev onu mənə demişdi. Allah rəhmət eləsin. Çox mənim yanımda adını çəkirdi. Sadəcə olaraq mən elə biraz belə səhlənkar yanaşırdım belə bəlkə də işə. Sonra dedi Nara xan, bir günləri oğlunun toy ərəfəsində. İşitmişəm ifanızda, fransız mı? Dedim, mən bunu ifa eləyərəm. Doğrudan dedim, bəli. Və onu mən ifa elədim. Yəni, deyilənə görə çox da yaxşı olub. Yəni, düzdür, heç vaxt mənim ifalarım öz ürəyimcə olmur. Özünüzü dinləməyi sevirsiniz, öz muğamını. Yox, ümumiyyətlə. Bax, mən də sevmirəm. O nədən görürsən, özümü heç sevmirəm. Ancaq, bax, oxuduqca orada ancaq nəsə bir, nəsə axtarıram. Hə, bunu belə elədim, ay Allah, mən burada gələ belə eləməzdim. Ay, valla, o idə də, ay Allah, buradan ancaq mən belə. Ona görə özümə qulaq asa bilmirəm. Musiqi elə bir dünyadır ki, o musiqi dünyasına baş vırdın, orada hər şey var. Amma baxır kimin gözü ilə baxırsan ora, kimin pəncərəsi ilə baxırsan ora. Mən pəncərəmlə baxsan, orada çox şey var. Gələk 5 veriliş olsa, inanın ki, onu deməklə bitməz. Elnarə xanım heç kimin xətrinə dəymir ki? Dəymirəm. Çalışıram dəymiyim. Dəymirəsiniz. Çalışıram ki, hər gün yaxşı iş görəm ki, yaxşı nəsə olsun da. Sabab yazılsın bu çinlərinizə. Onun üçün repertuarınıza dəymə deyə oxuyursun. Ay, sağ olun. Çalışıram ki, sabablar yazılsın da hər zaman. Allah bizə savab yazmağı nəsib eləsin və elə tamaşaçılarımızın da xaişi ilə, burada qonaqlarımızın da, bizim öz dəyərli burada çalışan əməkdaşlarımızın da xaişi ilə bir dəymə gəlsin. O mahnı Səidə xanımımız istəyib, mən də istəmişəm bax o mahnını. İndi hər kəsin sevdiyi bir musiqimiz var. Mən əslində musiqinin kimə aid olduğunu hələ də dəqiqləşdirə bilmirəm, amma mən bunu Zülfiyyə xanımın ifasında eşitmişəm. Dedim ona dəymə. Sonra bir müəyyən aşıqlar, Təbriz aşıqları da ifa eləyib. Amma mən Zülfiyyə xanımın ifasında eşitdim və onu oxudum, bir gün belə əyləşmişdi, hələ belə əyləşmişdi, belə bir dənə oxudum və çox da gözəl sevildi və adətən elə başa düşdülər ki, bunu birinci dəfə mən oxuyuram, amma birinci dəfə mən oxumurdum. Bunu məndən əvvəl oxuyanlar var idi. O gözəl xanımın səsində o mahnını da eşidəklə biz. Mən bura gələndə mənə bu mahnını həm də sifariş eləyiblər, ha, bax, deyiblər. Hə, deydim də, ona görə də özəldir bir anı. Səni sevəndə zalım Mən səni sevəndə zalım Gecə gündüz qəmdəydim Bu dünyadan xəbərsizdim Aman, aman, aman
bu dünyadan habersizdim. Başka bir alemdeydim bana. Eşkin neye eşk nedir bildim, eşkden ben azalım her gün öldü. Ben onda ben değildim, bir tövlü de seniydim bana. Bilmirdim ki kimem neyem, kimiydi sahibim yem. Gören sanırdı hastayım, gören sanırdı hastayım. Bilirsen ne gündeydim, bak senin sayendeydim abba. Canım yara değmez hasretin.
gözəl, mən sevimlimin səsizə qüvvət. Nə gözəl ifalar. Musiqiçilərimizə dərin təşəkkürlər. Axşam havasından bilirəm ekran qarşısında hər bir tamaşaçımız böyük bir zövq qaldılar. Çünki bizim qonağımız Respublikamızın əməkdar artisti. Elnarə xanım, bu axşam havasının havası necədir? Nə bilim, tamaşaçılardan soruşaq. Axşam havasının havası necədir? Yəqin ki, bəyəndilər, bilirlər. Bilirəm bir dəqiqə, bütün hər bir dünyada, hər bir ölkələrdən Space TV kanalı izlənilir. Biz necə hamı həvəslə, heç kim ekran qarşısına getmir. Çünki bu ifaları böyükdən balacaya qədər hər kəs eşitmək istəyər. Allah razı olsun. Sizlərdən çox sağ olun. Dəvətinizə görə. Bilirsiniz ki, Elnarə xanım, verilişlərimiz reytinglərindən biridir. Yəni, reytingdir verir bizim bu verilişimiz. Maşallah. Təşəkkürümüzü bildiririk gözəl ifa üçün. Çox gözəl, çox mükəmməl. Vaxtı ilə Elnarə xanım Abdullayeva, bizim Respublikanın əməkdar artisti, gözəl xanımımızın müəllim ustadı Ağxan Abdullayev olub. Bugünkü gündə Elnarə xanımın öz tələbələri var, kimisə ustadıdır? Xeyr, mən ümumiyyətlə müəllimə işləmirəm. Tələbələriniz yoxdur? Yox, işləyə bilmirəm. Yəni, mənim səbrim də çatmır. Mən elə bilirəm ki, indiki gəncliklə mən işləyə bilməzdim. Yəni, bizim dövrümüzdəki gənclik bir başqa idi. Gənclərimiz tərəfdən təklif olunur, Elnarə xanım. Oy, o qədər, inanın. Səbriniz çatmaz, Elnarə xanım. Mən müəllimə işləsəm, gərək mən böyük bir məktəb açam hələ. Haçansa fikriniz ola bilər, Elnarə xanım? Vaxtım yoxdur, yəni zaman yoxdur, inanın Allaha. Gölgeçə vaxtı gəlirəm bura hələ. Gölgeçə vaxtı yoldayam, gəlib çıxa bilmirəm. Yəni, özüm də utanıram hamıdan. Tələbatlı sənətçisizdə. Hamı istəyir də, maşallah olsun. Bugünlə şükürlər olsun. Elnarə xanım, kimlərə dərs verərsiniz? Bu dərs vermək iki cür hallanır. Belə dərs demək istəmirəm. Yəni, hələ ki, şarjı yetişdirməsin. Şükür Allaha, yenə deyirəm. Onlar mənə... Habil Əliyev tələbəsi yox idi, amma Habil Əliyev əksəriyyət kəmansı ifasıları Habil Əliyev kimsə aldı. Mən də tələbəm yoxdur, amma narahat olun, hər kəs mənə kimi oxuyur. Oxuyur, bəli. Və mən sevinirəm, xoşbəxt bir insanam. Amma belə həyat dərsidir, yağın ki, mən bilirəm nə demək istəyirsən. O dərsi insan keçməklə, insan o dərsi qavramaz. Belə dərslərə baxmayın. O dərsi insanın içərisində olsun gərək, qanında, canında olsun gərək o. Özümə müəyyən qadağalar var, müəyyən şeylər var. Onları hamısını verə-verə ki, belə eləməlisən, belə eləməlisən, belə eləməlisən. Bunlar mənim qadağalarımdır, dərs keçirəm özümə. Amma mən öz dərsimi heç kimə keçə bilmərəm. Və mən heç vaxt kaş bunu deməzdim, sözünü deməmişəm. Ona görə deməmişəm ki, elə mən buyum, mən belə buyu deyirəm. Olsa mən yenə də deyəcəm də. İndi də deməsəm, sabah deyəcəm. Sabah da deməsəm, bugün deyəcəm. Ona görə də hamı sizi çox istəyir. Sabah da deməsəm, bugün deyəcəm. Nə olsa, mən bunu deyəcəm. Kaş bugünləri mən bunu deməzdim. Belə danışmazdım. Belə danışmazdım. Mən sabah yenə də danışacağım ki. Yenə də həmin şeyi danışacağım. Çox adam elə efirə gəlməmiş, addımın atanda artıq o addımı atanda heç televiziyanın qarşısına addımın atanda o içəridə, o içəri buraxılış var. O içəri buraxılış da artıq dəyişir. Danışıqı da dəyişir, hərəkət də dəyişir, jestlər də dəyişir, dəyişir, tamamilə dəyişir, olur başqa adam, baxın ha. Ona görə də yaxşı oxumadılar da. İnsan necə rol, nə qədər rola girə bilər? Bazı başqa dönün, mən nə qədər rola girə bilərəm? Buyurun, Aynur xanım, bəli, can, niyə o yet, yox, belə deyil, yox, mən gələndə... Bu özü deyil. Axı, mən deyiləm, mən nə qədər danışa bilərəm onu? Onun da mənim öz danışığımdan olub ki, mən kimi-kimisə danışmalıyam. Yəni, bu səhv deyil. Bir çox ifa etdiyiniz mahnıları sənətçilərdən ifa edənlər də olur. Məhz Elnarə xanımdakı sevildiyi kimi o mahnı, tamaşaçı qəbul elədiyi kimi, başqa müğayənin ifasında onu qəbul etmir. Mən yenə deyirəm. Səsləri var, amma o deyil. Bu, yenə bu, bilirsiniz, nə mənlikdir. Yəni, mən deyim ki, hə, gördünüz, mən necə oxudur? Yox, Elnarə, sənlik deyil. O, Allahın vergisidir. Vergisidir, bəli. O, Allahın istəyidir, o, Allahın inayətidir. Yəni, mən onu oxuyuram, yəni, bugün sən... Bilirsiniz, mən hər zaman demişəm ki, ruhdan ruha yol var. İnsan rola girə bilər, başqa cür danışa bilər. İnanın ki,
o artıq ki, məsələn, mən səni çox istəmirəm, mən sənə qarşı qəlbimdə mənfi enerji, sadəcə olaraq yalandan gülürəm falan. Bu istər-istəməz. Qarşısında əyləşdiyin insanda istər-istəməz. Bax, gedir, dəyir, qayıdır, dəyir, qayıdır. Qarşıda şey, insan da fikirləşir ki, bu nə deyib, bu mənə dəyib qaydanda. Yəni, istər-istəməz bu olur da. Çünki o özü deyil axı. Özü deyil, özü deyil. Biraz içində təşəbbür var, biraz qəlbində biraz o ulduzluq xəstəliyi var. Belə-belə başı çönüb, içərisində daxil aləmində təlatümlər var, amma lazımsız təlatümlər var da. Başa düşürsən, bilmir ki, fikirləşir ki, bu gün ayınır, mən bu günləri oxuyuram, filan oldu, bəsməcan oldu. İstər-istəməz tutur. Ay bazı, nə istəyirsən, ay qardaş, nə istəyirsən? Otur səninə sual verəndə, sualına cavabı ver, adam bas, adamsan adam balasısa. Yəni, sən özü nə qədər darta bilərsən, nə qədər özü siz haldan aparaq? Siz sevmirsiniz də özündən razı olan insanlar. İstəyir sənətdə olsun, istəyir sənəti dünyalar qədər olsun. İstəyir milyonu başından açsın. İstəyir bütün adlara layiq olsun. İstəyir kim olur olsun. Mən sevmirəm. Mən bugün mənim haqqımda danışılan insanlar ki, Nərə yaxşı oxumur, nə oxuyandı, sən Allah filan, sən Allah, az oxuyandı. Baxın, gör neynə, bax, qurban olma Allaha. Azərbaycan musiqi tarixində, Azərbaycan mədəniyyəti tarixində heç kimin gücü çatmayan xeyriyyəçiliklər qismət elədi mənə. Baxın, Allahın inayətinə baxın. Nə oldu, Allah nə dedi? Siz nə qədər geri çəkərsiniz, mən uzaldmaq istədiyimi uzaldaram. Konsertdən danışmışkən. Sizin Moskvada çox böyük, qəşən, zəfər günü ilə bağlı möhtəşəm konsertiniz oldu. Və bu Space telekanalında da yayımlanır. Mən sizə təşəkkürümü bildirirəm. Nərə xanım, Moskvada eləmək düşünülmüşdü, yoxsa bir anda bu başlıyordu? İnanın düşünülməmişdi. İnanın. Təsadüfən. Mən, bilirsiniz, düşünülməli də yer yox idi o ərəfədə. Pandemiyanın ən pis vaxtı. Heç Moskvanın özündə heç kim konsert vermir. Öz halal zəhmətimlə, mən bütün konsertlərimi öz zəhmətimlə, halal zəhmətimlə vermişəm. Allah razı olsun, Sərxanla biraz söhbət elədik, Sərxan Kərimoğlu. Sərxan, nə inəyə bilərik? Müəyyən söhbətlər getdi, müəyyən oyan buyan. Təbiidir ki, sözün ən başlanğıcında musiqin, əgər konsert adı varsa, sözsüz ki, Asif Kərimov, prodüser, menedjer, musiqi rəhbəri. Söhbətləşdik, əgər mümkünsə, indi başlayın. Konsert nə olmalıdır? Qələbə konserti. Sözsüz ki, birinci qələbə konserti. Xoşum gəlir də ilklərə imza atmaqdan. İlk konsert, olar-olar. İnan, keçdim varımdan yoxumdan. Bakıda, Azərbaycanda çox çətindir konsert vermək. Onda bağla, onda qalan Moskva kimi yer, Kroksit kimi yer, nə bilim, nə və Ya Allah deyib başladıqda işə. Mən səhniyə çıxanda, o anşlağı görəndə, o lojalardakı insanları görəndə, inanın, elə bir özümü itirdim ki, ya Rəbbi, sənə şükür. Bu həmi bizim şəhidlərimizin, ordumuzun, qazilərimizin, hər bir kəsin qələbəsi idi bu. Və hər bir kəsin, bu, elə bilirdim ki, bunu mütləq eləməliyəm də bu konserti ki, Ürəyimizdə tikan çıxsın da, ördə də biraz qoymurdular bu qələbə konserti, zəfər konserti. Mən də Azərbaycandan kənarda heç vaxt çox qalmamışam. Mən qalmışam 5 gün, 10 gün, 1 gün, 2 gün. Yəni belə, 2 ay 10 gün, 2 ay 15 gün Azərbaycandan kənarda qalmaq mənim üçün elə bil ki, Sibirə sürgün olunmaq demək idi. Təsəvvür edirsiniz nə demək. Amma hər şeyi qurban verdim ki, mən bunu etməliyəm. Hə, şükür ki, oldu da konsert və mən Space telekanalına, mən yenə deyirəm, dəfələrlə sevə-sevə işıqlandırdım. Bəli, tez-tez işıqlandırdım. Mən sizə öz təşəkkürümü bildirirəm. Kanalın rəhbərliyindən tutmuş hər bir üzə. Mən hər zaman demişəm ki, bütün oxuyanlar da bilsin, bütün sənətkarlar da bilsin. Bizim sizə ehtiyacımız var, sizin bizə ehtiyacımız var. Nə olur onda, mehriban əl-ələ verib dolanacaq. Və işimizi yola verəcək inşallah. Bizim Səidə xanım deyirdi ki, birinci olaraq o konserti qoyun bizim kanal verməlidir. Çünki biz də verdik. Çox möhtəşəm. Mən ümumiyyətlə mən bir şey deyim. Nail olduq o istədiyimizə. Mən bir şey deyim ki, bu konsert mənim deyildi. Bu konsert mənim deyildi. Hər birimizin idi. Bəs çox sağ olun.
öz repertuarınızda aşık havalarından hansılarını daha çok okuyursunuz? Tamaşaçıların ihtiyacı, mesela onu sizden eşitmek istiyor. Bu hansılardır? Bu musiqi aleminde ümumiyyətlə Azərbaycan musiqisinin anası muğamdır, atası aşık musiqisidir. Mən her zaman demişim, hansı sənətdə fərqi yoxdur, hansı janrda ifa edirsən elə, mütləqa bu aşıq musiqisi ilə muğamdan biz azərbaycanlıyıqsa xəbər olmalıdır. Demək deyil ki, hamısını bilməlidir, yox, amma xəbər olmalıdır. Və mən bütün konsertlərimdə də ümumiyyətlə aşıq musiqisinə, Şirvan aşıq musiqisinə, Qərb aşıq musiqisinə hər zaman yer vermişəm. Bu baş sartildir. Əslində mən bunu hər dəfə oxuyanda deyirəm ki, bilmirəm mən bunu necə oxudum, ürəyimcə elə vaxt olur, oxuyuram, elə vaxt olur, oxumuram, amma bu baş sartel, yəni qərb aşıq musiqisidir və mən bunu, bu musiqiləri ifa edib bizə çatdıran və bugün də hal-hazırda ifa edən bütün insanlara öz təşəkkürümü bildirirəm. Muğam sözləri bizim gözəl şairimiz Mətləb Məmmədoğluya aid idi. Və mən yenə deyirəm, bizim hamımızın borcudur aşıq musiqisinə vaxtaşırı müraciət etmək. Baxmayaraq ki, biz muğam ifaçıyıq. Axşam havasında bir baş sarteli ifa edirik. Baş sarteli. Gəlin, havanız gözəlləşsin. Gəlin ekran qarşısına. Ekran qarşısında qərb aşıqları gəlsin. Bəli, ekran qarşısında əyləşən tamaşaçılarımız, izləyicilərimiz, dinləyicilərimiz də belə qaşıya çay qoysunlar qarşılarına, belə bu musiqiyə qulaq asasa, içsinlər çayla. Mən də burada canlı-canlı sizə qulaq asım. Buyuruz bizim Elnarə xanımımız, gözəl xanımımız.
sizə söz verirəm ki, Təbriz aşıq musiqilərindən də gələn dəfə mən sizə musiqilər Ərmağan gətirəcəm. İnşallah. Onları bilirəm. Amma onları gələn dəfəyə saxlayıram Allah qoysa. Yəni, əslində bilirəm. Və gücüm çatan qədər, yenə də deyirəm. Və bir də görsən deyirlər ki, filanma, deyirəm ki, bu Təbriz musiqiləridir. Bizim Təbriz musiqilərimiz var. İran musiqisi yox, Təbriz musiqilərimiz var. Allah bizə qismət eləsin. Təbrizimizdə də gözəl konsertlər vermək. İnşallah. Və bərabər o anları bərabər yaşayaq. Xalqımızla, cəmaatımızla bir yerdə. Evet. İllərlə o həsrət qalan xalqımız var, millətimiz var. Onlarla görüşüb, sevə-sevə orada da musiqilər, o musiqiləri, mahnıları və onlara bir Ərmağan eləyək. Mən bilirəm, hamı sizə elə maraqla baxır. Ərmağan eləyək, inşallah. Elnara xanım, bugünkü gün də bilirsiniz ki, muğamlarımızla musiqilərimizin sintesi olur yəni. Sizin ifalarınızda, repertuarınızda belə bir sintez etmişsiniz, yoxsa fikrinizdə olub, yoxsa... Yəni, əslində mənim fikrim musiqilərə yanaşmaq tərzim. O ki, deyirsiniz ki, yəni bir başqa o yönümdən yanaşmaq. O, mən çox istəyirəm onu. Musiqiyə dəymə, yəni... Sujet xətti nədirsə, o olsun da, dəymə. Amma onun üzərində istəyirsən hansı ritmdə oxuyursan, oxu. Necə istəyirsən, elə delə. Hal-hazırda Şamaxda da yaşayır Antik Seydov. Bu insan hər zaman, o həmin ki, musiqilər vardı, mahnılar vardı, hansısa bir xarici musiqi ilə onu çalışırdı sintez eləsin. Və o ritmin üzərində, məsələn, hansısa xalq mahnısını çalışırdı, ifa eləsin və bizə öyrədirdi. Yəni, o qanımızda, canımızda olur ki, ritm, yəni, oxumaqlar var ha. Yəni, tarçamansa, oxuyursansa, gərək dəfi özünü ifa eləsən. Antik bəlbi də salamlayırıq. Elnara xanım, bax, evdə hər birimiz sözsüz ki, nəyisə dərindən düşünəndə, hansısa bir işi görəndə, nəyisə fikirləşəndə, içimizdən hansısa bir musiqini ifa etməyə gəlir. Yəni, necə deyim, o, deyim ki, bu havamızdan irəli gəlir. Nəsə, fikrə getdiyisə, bir başqa mahnı. Əfvaruhiyyəmiz gözəldirsə, bir bax. Bax, el maraqlıdır, özü-özü üçün hansı musiqini ürəklə ifa edirsiniz? Ümumiyyətlə, hansısa bir işi görəndə mən heç nə fikirləşmirəm. Əgər, məsələn, mən bugün qab yuramsa, amma fikrim ilə qab yumağın yanındadır. Əgər ev təmizləyirəmsə, məsələn də, paltar ütüləyirəmsə, məsələn deyirəm bunları. Heç qəlbimdən bir musiqi gəlmir. Amma kimsə belə, mən aparırkən də o analatalı günlərə, onda heç nə demədən sadəcə olaraq biraz mızıllayaram belə. Anam layla çalırdı o vaxtı. Həmin o layla yadıma düşür hər zaman. Yəni, onu o yadıma düşür və başlayıram onu mızıl belə də, belə, belə oxuyuram öz aləmdə də. Onlar deyil də o layla da belə, mən maraqlıdır. İstəmərəm. Çox həssasam. İstəmərəm kimsə ağlasın. Amma hər zaman bu əslində sözlə doxurdu, sözsüz doxurdu anam. Amma... Söylə insan qocalar mı günü xoş keçən yerdə Könül hədər dolanar mı öz oylaq seçən yerdə Ayələ düşməz ötən dövran Ələ düşməz ötən dövran Tək-tək olar əhval sorayan Yüz cür boran Yüz cür boran, yüz cür tufan Saz götürüb keçən yerdə Balam, aman, aman, ey, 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 ey Ürəklə oxudunuz. Biz, bilirsən, insan yorulur, yorulursan.
Tək olursan, gözləriz doldu. Yorulursan, yorulursan. Həyat, dedim, heç konsertdən gəldim. Elə yoruldum, elə yoruldum. Yəni, o yorğunluğu heç kim hiss eləmir. Anam yadıma düşür hər zaman ki, hələ bizim bu qədər çəkdiyimiz əziyyətlər məsələndə, indi bu əziyyətlərdən yoruluruq. 9 uşaqla, məsələ, mən fikirləşəm ki, sən necə yaşayırdın da? Yəni, necə olur deyə bu? Necə yaşayırdın sən? Necə əlimizdən çörək tapırdın? Sən necə əlimizdən geyim tapırdın? Sən necə bizi, bax, belə böyüdürdün də, yəni? Bax, bu əziyyətləri görəndə, onun əziyyətləri, məsələn, 2 qat olur, 10 qat olmağını görürəm və özümdə dəli olam ki, yəni, istədiyimiz qədər xidmət eləyə bilmədi də, yəni, yaş çatmadı, baş çatmadı, zaman çatmadı, imkan çatmadı. Ona görə, məsələn, mən o qədər yaxşı işlər görməyə çalışıram ki, yəni, o kənddə o çəkdiyim su, məsələn, o meçiddə filan da, deyirəm ki, yarəbbi, mən, məsələn, bunun səbəbin anam atama yazdı. Yəni, bilsən, o əziyyətləri insan, Aynur, görürsən və öz çəkdiyimiz əziyyəti elə bil ki, onun əziyyətlərin yadıma düşəndə öz əziyyətlərim mənim üçün güncücəndi. Deyirəm ki, nə yorulursan, nədən yorulmursan. O boyda əziyyət çəkməmsən al sən. Yəni... Bax, indi bizə sözsüz ki, Elnara xanım, sizin infanızı, sizi görən efir qarşısında bizim şəhid anaları əyləşib. Mən istərdim ki, bax, mənim öz anam əyləşib. Bütün anaların əllərindən öpürəm. Allah dünyasını dəyişənlərə rəhmət eləsin, qalanlara can sağlığa versin. Çox xahiş eləyərdim bu cür analar üçün bir az bir ana haqqında kiçik bir ifa. Belə oxuyayım. Bax, o qədər gözəl. Mən ehtiyac yoxdur mən bu tərifə. Çünki o səsi biz eşitmək istəyirik. Nə bilim, oxuyum, amma mən yenə də, mən oxuyuram, yenə də ağlayam. Yenə də məndən asılı döyür, ağlayıram. Bəzən sübhə kimi durub keşidə, a mənim qayğıma qalan mana. Gəh öz qucağında, gəh da beşidə, mənə şirin-şirin lay-lay çalan mana. Balda verə bilməz balanın dadın, ey. Sən dünyadan doydun, ay ana məndən doymadın. Odum alışdın, közümə yandın. Odum alışdın, ana qurbanın olum, közümə yandın. Mənə məndən artıq yanan manam, əzablı canınam, qurbanam, ana canana, qurbanam sana, ayanam. Hər şey yaxşıdır, hava. Hava yaxşıdır, hava. Yaxşıdır. Elnara xanım, o səsi eşidib yaxşı olmamaq olar. Elnara xanım, bir daha sizə çox dərin təşəkkürümü bildirirəm. O, bizdə bir söz var, adətən. Deyir, Allah sizin o gözəl ürəyinizə, qəlbinizə görə versin, Elnara xanım, verəcəklər. Çünki sizin ürəyiniz necədir, simanız da elə təmiz, gülürsünüz, hər şey işdən gəlir. Yəni, orada adətən mən sevmirəm o... Böylərdən üzür istəyirəm bir ifadə və maskalı insanları sevmirəm. Özü olan insanlara hörmətim daha böyük olur, daha dəyərli, qiymətli olur. Mən bilirəm ki, tamaşaçılar da belə insanları sevirlər, dəyər verirlər. Allah sizin səsinizi, sizin özünüzü, Azərbaycanda sizin sevən tamaşaçılara çox görməsin. Düşünürəm ki, elə yaxşı olmaq lazımdır həyatda, yaxşı insan olmaq lazımdır. Gözəl insan olmaq lazımdır. Gözəl insan olmaq lazımdır. 5 günlük dünyada, yəni deyirik 5 gündə, 5 gündə deyil artıq. Yəni bu dünyada elə yaxşı insan olub yaşayıb və yaxşı insan olub ölmək lazımdır. Yəni getmək lazımdır. Allah ömrümüzə bərəkət versin. Gülən günlər nəsib etsin. Amin. Allah simamıza ürəkdən o gülüşləri bəxş etsin. Bəli. Özünüz kimi, buyuruz, ifanız da özünüz kimi gözəldir Elnara xanımımız bizim. Müzik
müjdeydir yine de geldi bahar ayyamı. Müjdeydir yine de geldi bahar ayyamı. Getirir badı seba bülbül üçün peygamı. Açılıp gönçe bir gül, etri tutuldu çemeni. Vecde gelmiş bu könül, yoktu da hıyaramı bana. Bir taraf bir cavandı, bu tarafta beni zar. Hazır, neresin var iken.
Teşekkürler. İllara Hanım, bir daha size derin teşekkürümü bildiririm. Bir hanım olarak, bir güzel muğamçı olarak, muğam ifaçısı olarak. İllara Hanım hansı yenilikleri hazırlaşır? Bax, mənim maraqlıdır. Planlarında bax, nə var? Hansı yenilikler var? Biraz kefim yaxşı olsa. Bəli, kefiniz. Neyini ki yaxşı olsun ki yenilikleri görür? Baxın, yox, belə de, cəmat biraz üzümə yaxşı baxsa. Hə, cəmat üzümə yaxşı baxsa, cəmat, bizim işimiz olanla da. Yaxşı konsertler, fikirləşirəm yaxşı konsertler verməyə. İstəyirəm konsertlerim, təzdən konsertler olsun. Əgər gücüm çatsa, ruhumun gücü çatsa, mən onları inşallah yerinə yetirəcəm. Mən hamınızı çox istəyirəm. Niyə çox istəyirəm? Çünki sizi Allah yaradıb. Allah yaratdığı nə isə bir insanı, nə isə, ümumiyyətlə Allah yaratdığı hər şeyi mən sevərəm. O olmayadak ki, Allah Taala yaradıqlarının ən alisini insan yaratdı. Mən sizi necə sevə bilmərəm? Mən hər bir üzü çox istəyirəm. Siz məni istəməsəz də mən istəyirəm. Çünki sizi Allah yaradım. Bu günləri sizi yaxından tanıdım. Sizə hörmətim var idi. Daha da çox aldım. Çox sağ olun. Çünki burada sizin özünüzü gördük. Sizin necə insan olmağınızı, əziz tamaşaçı, səmimiyyət gördük. Sizə öz təşəkkürümü bildirim. Çox sağ olun. Allah sizlərə dəyməsin. O dediyiniz sözlər qarşılıqlıdır. Allah hər birimizə gözəl gün qismət eləsin. Yenə deyirəm, dəvətinizə görə çox sağ olun, diqqətinizə görə çox sağ olun. Və yenə deyirəm, bütün əməkdaşlara, hamısına öz təşəkkürümü bildirirəm. Çox sağ olun, sağ olun, bir daha sağ olun. Hər şeyin gözəlinə layiqsiz. Daha da güzel olmaq üçün ömrümü kim edinmişsiniz? Mən ən birinci oxuduğum ki, Dilbər mahnısı var və indi ömrüm mahnı oxuyacağım. Sonunda belə o vifanızı işitəyim. Deməli, sözləri ikisi də elə Məhərrəm Astaraliyə aiddir. Dilbərimin musiqisi Məhərrəm Astaraliyə aiddir, amma bu ömrümün musiqisi Təbriz musiqisidir. Ömrünüzlə qoşa qarıyasız. Sağ olun. Biz də arzu edirik ki, bizim efirlərimizdə tez-tez görünərsiniz. Efir televiziyamızda, Space televiziyamızda tez-tez sizi görək. Çünki bilirsiniz ki, bizim televiziyamız hər bir yerdən, dünyanın hər bir yerindən çox bir dövlətlərdə izlənən bir televiziyadır. Çünki zənglər gəlir, verilişlərimiz haqqında öz fikirlərimi bildirirlər. Maşallah, mən maşallah. Mən burada dəyərli hər bir tamaşaçımıza dərin təşəkkürümü bildirirəm ki, vaxt ayırdınız, bilirəm, yeməyiniz qaldı qazın üstündə ki, qoy veriliş qutarsın, sonra hazırlayaram. O deyir, çayı sonra gətirərəm, verilişdən ayrılmam. Mən bunu hiss edirəm, bilirəm, çünki maraqla bunu tamaşaçılarımız deyir. Hər birinizə də əziz, dəyərli ekran qarşısında əyləşib bizim maraqla izləyən tamaşaçılarımız. Sizin də hər bir gününüz, hər bir saatiniz uğurlu olsun. Nə yaxşı Amin. Vaxt ayırdınız, bizə baxdınız, bizim gözəl sənətkarımız, gözəl dəyərli xanımımız, Elnara xanımın canlı-canlı axşam havasında mahnıların, musiqilərini eşitdiniz. Havamız hər zaman gözəl olsun. Xoş Öpürəm. Olsun, sağ olun.
Əməkdar artisti Elnara xanım Abdullayeva. Təşəkkürlər, çox sağ olun, səsiniz həmişə var olsun, özünüzlə bərabər. Çox sağ olun, sağ olun.